Azərbaycan Respublikasının Müdafiə Nazirliyi işğaldan azad edilmiş Kəlbəcər rayonunun Alıbəyli kəndinin video görüntülərini yayıb. Alıbəyli kəndi 1993-cü ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunub. İkinci Qarabağ müharibəsində ordumuzun şanlı qələbəsindən sonra Azərbaycan Prezidenti, Rusiya Prezidenti və Ermənistan Başnaziri tərəfindən ötən il noyabrın 10-unda imzalanmış 3 tərəfli bəyanata əsasən noyabrın 25-də Kəlbəcər rayonu Azərbaycana qaytarılıb.